Salam əzizlərim mənim. Bugün istəyirəm ki, sizin üçün paxlalı şüyüd plov bişirim. Axı keçən dəfə mən sizə söz verdim ki, paxladan cürbəcür yeməklər bişirəcəm sizin üçün. İstədim elə ilk əvvəl plovdan başlayım. Bilirəm, bu yeməyi hər kəs hazırlayır. Amma istədim ki, mənim ləziz süfrəni təqdimatında görəsiz. Axı siz ləziz süfrəni sevirsiniz. Onda isə gəlin işə başlayaq. Plov üçün qaba 200 stəkan düyə əlavə eləyirəm. Toyona hazırlayacağım. Düzdür, kimin ürəyi istəyir, balığına yer. Sözün düzünə qalsın, bizimkilər balıq sevmir. Ona görə də mən toyona hazırlayıram. Toyuğu indi mən doğradım. Vaxtınızı almamaqdan ötürü toyuğu doğradım. Üzərinə duz əlavə eləyirəm. Qara narın istiyot. Dadının gözəl alınması üçün bir çay qaşığı alça turşusu əlavə eləyirəm. Yaxşıca qarışdırırıq. Baxdım ki, turşusu az düşüb, ona görə bir çay qaşığı da əlavə eləyirəm. Ümumiyyətlə, turşu çox super dad verir toyuğa. Yəni, ümumilikdə mən bir xörək qaşığı turşu əlavə elədim. Alça turşusundan istifadə eləmişəm. Və qoyuruq bir qırağa. Plovu əlavə eləməkdən ötürü şüydü doğrayırıq. Şüydü də çalışın ki, xırda-xırda doğrayın. Bir neçə gün əvvəl paxlanın dondurucuda saxlanmasını mən sizə göstərmişdim. Yəni, videonu sizinlə paylaşdım. Bax, bu günləri mən elə əlimin altında paxla varkən heç mağazinə gedmədim. Yəni, yenisini almadım. Elə buzluqda olan paxlanı çıxartdım. Bax, görsünüz, qabığından çox asanlıqla da ayrılır. Pişirməmişdən qabaq, paxlanı mən dondurucudan çıxartdım. Və görsünüz, asan şəkildə də qabığı bax soyulur. Plovu bişirməkdən ötürü baxdıq ki, qazanımız qaynır, suyumuz istidir. Duzunu əlavə eləyirəm. Qarışdırıram. Və yuyulmuş düyünü əlavə eləyirəm qazana. Özünüz də gördünüz ki, mən düyünü islağa qoymadım. Yəni, duzlu suda isladmadım. Bu bilirsiniz, ne üçündür? İndiki düyülər tez bişir. Elə buradan qazana əlavə eləyirik, oradan da bişir. O əvvəlki düyülər idi ki, gec pişirdi, ona görə də 1 saat, 1 saat yarım duzlu suda isladırdıq. Qapağını bağlayıram və düyünün pişməsini gözləyirəm. Qazanımızı nəzarət eləyirik. Bir baxıq görək ki, düyümüz yarı pişmiş formaya düşüb, yoxsa yox. Düyünün birini yoxlayırıq, əlimizlə baxırıq. Əgər düyü, bax, asanlıqla, bax, bir görürsünüz, iki yerə ayrıldı. Əgər belə ayrılırsa, deməli, bişib. Yarımışmış formaya düşüb. Tam bişməsini gözləmək olmaz, yoxsa plovumuz əzilər. Elə ki, görürük ki, düyü yarımışmış formaya düşüb, deməli, paxlanı əlavə eləmək lazımdır. Paxlanı əlavə eləyirəm. Haradasa bir iki dəqiqə. Bişirirəm, çünki paxlanı çox pişirmək olmaz ki, paxla çox zərifdir. Sonra əzilər. Paxlanı çox pişirmək olmaz. Onsuz da dəmdə qaldıqca paxla gözə pişəcək. Yaxşı da yumuşalacaq. Bax, görürsünüz, düyümüz də çox gözəl özünü atıb. Artımlı düyüdür. Demək olar, 2 dəqiqəmiz keçdi, plovu süzürəm. Bismillah. Düyünün dənədən alınması üçün və eləcəyə də bütün lehmini bıraxması üçün üzərinə hazırladığım duzlu suyu, soyuq duzlu suyu əlavə eləyirəm. Plovu qazına əlavə eləməmişdən qabaq, istəyirəm ki, biraz üzərindən götürüm. İndi isə düyünün üzərinə şüydünü əlavə eləyirəm. Və qarışdırıram. Qazmağı üçün bizə 1 stəkan un lazımdır. Çay qaşığının ucunda duz. Çox az çay qaşığının ucunda çay sodası. Bir dolu xörək qaşığı qatıq. 2 xörək qaşığı duruyaq. Bu 1, bu da 2.
Xəbirimiz artıq hazırdır. Onu da qeyd edim ki, ondan ona fərq var. Mən ona görə, un biraz yağı və qatığı çox apardığına görə, əlavə olaraq bir xörək qaşığı da qatıq və bir xörək qaşığı duru yağ əlavə elədim. Ümumilikdə getdi 3 xörək qaşığı duru yağ, 2 xörək qaşığı qatıq. Qazmaq üçün hazırladığım xəmri yayıram. Xəmiri mən yaydım, istirim qalınlığını sizə göstərim. Ay, görürsünüz, nə çox qalın, nə də nazik. Stəkan vasitəsilə xəmiri bərabər hissələrə bölürük. Pulağı bişirəcəyim qazana yağ əlavə edirəm. Və qazanın dibini yaxşıca yağlayıram. Və kəsdiyimiz qazmaqları qazanın içərisinə düzürük. Birdən fikirləşərsiniz ki, ara hissələri boş qalacaq. Yox, kənardan çıxan hissələri isə bu orta hissələri düzürük. Qazanı ilk əvvəl şüitsiz düyünə əlavə edirik. Və üzərinə toyuqları düzürük. Əlavə elədikcə hissə isə yağlayırıq. Mən nənəmdən, anamdan belə görmüşəm. Hər zaman da belə eləyirəm. Sonda üzərinə yenə yağ əlavə eləyirəm. Pulovumuz bişmək üçün tam hazırdır. Sonda nənə baba qaydası ilə, yəni nənəmdə, anamda gördüyüm qayda ilə pulovun üzərindən bax belə oxlu ilə dəliklər açıram. Və pulovumuzu aparıb qoyuram bişməyə. Gördüyünüz kimi qaza az xod vermişəm. Pulov az xodda dəm almalıdır ki, qazmağı da yanmasın. Bir də ona deyim ki, qazanı birbaşa qazın üzərinə qoymaq olmaz. Yenə deyirəm, pulovun altı yoxsa yanacaq. Belə bir qalın dəmir parçasından istifadə edirəm. Pulovumuzu qazın üzərinə qoydum və hazır olmasını gözləyirik. Artıq 1 saat 45 dəqiqədir ki, pulovumuz dəm alır. Bəlkə də biraz çox. Nəzarət edək görək ki, pulovumuzun vəziyyəti necədir. Bir dadına baxım görüm ki, pulovumuz bişib yoxsa yox. Maşallah, pulovumuz hazırdır. Süfrəyə verə bilərik. İndi istəyirəm isə pulovun necə dənədən olduğunu göstərim. Bak, görürsün, qram da olsun əzilməyib. İstər paxlı olsun, istəyir ki, düysü olsun, dənədəndir. Bak, görürsünüz, əlayı. İstəyirəm isə lap yaxından göstərim. Qurban olma Allahın bərəkətinə. Allah hamımızın canını sağ eləsin. Süfrəsini ruzu bərəkətdə eləsin. Hamınızda bu əziz nemətlərdən pişirib yiyə biləsiniz. Şimdi sirən pulov bir qazana əlavə edin. Baxın, toyuq görün necə pişib. Bir qazmağına baxın. Görün necə gözəl alınıb. Görürsünüz. Əzizlərim mənim, bugünkü paxlalı plovumuz da hazır oldu. Özünüz görürsünüz, yəni artıq sözə ehtiyac yoxdur. Qazmağı əla, yemək özü də ki, öz sözünü dedi. İnşallah siz də pişirin, ağız şirinliyi ilə, can sağlığı ilə yiyin. Mənə əvvəlki videoda bəzi əzizlərim sual verir ki, bəs deyirlər ki, paxla zəhərli olur, ziyanlı olur. Canım əzizlərim, sizi quzu kəsirəm elə. Allah bu niməti bizə zəhər kimi yox, vitamin deposu kimi bəxş eləyib. Zəhərlənmə o vaxt olur ki, mən sizə deyim ki, onun üst qabığı ki var ha. Yəni ki, bir qabığın ana qabığından ayırırıq, ikinci qabığı var ha. Bax, o qabıqla bişirəndə ola bilər ki, zəhərlənmə olsun. Onu da mən sizə başa saldım ki,
Buzluqdan çıxardandan sonra donu açılır və təmizləyirsiniz. Heç bir qorxusu da yoxdur, hamı bişirir, hamı da yiyir. Sadəcə onu qeyd edeyim ki, şəkər xəstəlikləri olanlar üçün biraz ziyanlı ola bilər, onlar da özlərini qorusunlar, eybi yox, neynəmək olar? Bu dəfəli yeməsinlər. Canlarım əzizlərim, sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.